Saatlı rayon icra hakimiyyətinin sabiq əməkdaşı həbs olunub. Yetkinlik yaşına çatmayanların işləri və hüquqlarının müdafiəsi üzrə komissiyasını keçmiş əməkdaşı Ağayev Nəriman Mirhadaoğlu cinayət məcəlləsinin 178-ci maddəsi ilə dələduzluq maddəsi ilə təqsirli bilinərək həbs edilib. Onun barəsində məhkəmənin qərarı ilə 3 ay müddətində həbs qətimkan tədbiri seçilib. Qeyd edilir ki, adı çəkilən şəxs vətəndaşların etibarından sui istifadə edərək onları aldadıb. Bir neçə nəfərdən dövlət hesabına fərdi yaşayış evlərinin tikilməsi məqsədi ilə kirli miqdarda pul mənimsəyib. Faktla bağlı əməliyyat istintaq tədbirləri davam etdirilir. Daxili işlər orqanlarında kadr dəyişikliyi olub. Məlumata görə bu barədə müvafiq əmri Daxili İşlər Naziri General Polkovnik Vilayət Eyvazov imzalayıb. Əmri əsasən polis mayoru Xanlar Məmmədov Gəncə Şəhər Baş Polis İdarəsi Cinayət Axtarışlar İdarəsinin rəis müavini təyin edilib. O, bundan əvvəl əməliyyat sahəsində çalışıb. Məlumatı dindən saytımıza təsdiq ediblər. Prezident İlham Əliyev Xudad Şahdağ dəmir yolu xəttinin layihələndirilməsi ilə bağlı tədbirlər haqqında sərəncam imzalayıb. Sərəncama əsasən Xudad Şahdağ dəmir yolu xəttinin layihələndirilməsi məqsədi ilə Azərbaycan Respublikası Prezidentinin 2019-cu il 15 yanvar tarixli 890 nömrəli sərəncamı ilə təsdiq edilmiş, Azərbaycan Respublikası 2019-cu il dövlət büdcəsində digər layihələr üzrə dövlət əsaslı vəsait qoruluşu investisiya xərclər üçün nəzərdə tutulan vəsaitin bölgüsünün 1.2.6-cı yarım bəndində göstərilmiş məbləğin 3 milyon manatı Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinə ayrılsın. Azərbaycan Respublikası Maliyyə Naziri bu sərəncamın birinci hissəsində göstərilən məbləğdə maliyyələşməni təmin etsin. Azərbaycan Respublikası Nazirlər Kabineti bu sərəncamdan irəli gələn məsələləri həll edəcək. Prezident İlham Əliyev Dilqəm Tağıyevin şöhrət ordeni ilə təltif edilməsi haqqında sərəncam imzalayıb. Sərəncamda deyilir ki, Azərbaycanda elmin inkişafında xidmətlərinə görə Dilqəm Bəbiroğlu Tağıyev şöhrət ordeni ilə təltif edilsin. Qeyd edək ki, Tağıyev AMEA-nın vitse-prezidentidir. Azərbaycanın birinci vitse-prezidenti Mehriban Əliyeva reanimasiyaya yerləşdirilən xalq artisti Fəxrəddin Dadaşova ilə bağlı tapşırıq verib. Bu barədə xalq artistinin həyat yoldaşı Gülşən Dadaşova və qızı Pərvanə Dadaşova məlumat verib. Birinci xanımın tapşırığına əsasən kaman ustası hazırda müalicə olunduğu bir sayılı kliniki tibbi mərkəzdən Semaşka xəstəxanası mərkəzi klinik xəstəxanasına köçürülüb. Bir qədər əvvəl isə prezidentin köməkçisi Anar Ələkbərə Fəxrəddin Dadaşova baş çəkib. Xalq artistinin müalicəsi ilə bağlı məsələlərin ölkə rəhbərliyinin nəzarətində olduğunu bildirib. Qeyd olunub ki, xalq artistinin müalicəsi üçün bütün zəruri tədbirlər Heydər Əliyev fondu tərəfindən həyata keçiriləcək. Xatırladaq ki, Dadaşov dekabrın 27-sində saat 20:40 radələrində beyin qan dövranı kəskin pozulması şəkərli diabet diaqnozu ilə reanimasiyaya yerləşdirilir. Vəziyyəti ağır qiymətləndirilir. Qida Təhlükəsizliyi Agentliyi küstar üsulla hazırlamış Gives Regal 12 əmtə nişanlı spirtli içkilərin təhlükəsi ilə bağlı apardığı kompleks araşdırma zamanı bəzi detallar üzə çıxarıb. Agentlikdən verilən məlumata görə Bakı şəhəri, Binəqədi rayonu, Azadlıq prospekti 161A ünvanında olan ambarda Gives Regal 12, Gives Regal 18, Gives Regal 21, Jameson, Grand, Jacques Stanler adlı və s. viski, Nemirov, Ruski standart, Belgiya, Grey Goose, Misk, Qoquşu, Region, Grey Cardinal adlı və s. Araq, Patron, Olmega, Sierra, El Sap adlı tequila, Hensi və Remy Martini, Kanyak və başqa növdən olan 10 min ədəddən artıq spirtli içkilərin öz qutularında, səliqəli şəkildə qapaqları ağızlarına tıxılı vəziyyətdə boş şüşələri, həmçinin müxtəlif növ spirtli içkilərin qablaşdırılması üçün nəzərdə tutulmuş qapaqları aşkar olunub. Bu fakt əslində hadisənin nə dərəcədə təhlükəli və iri miqyaslı olduğunu göstərir. Eyni zamanda Azərbaycan Qida Təhlükəsizliyi İnstitutunun laboratoriyalarına təqdim olunmuş Gives Regal 12 spirtli içki nümunələrinin sınaq nəticələrində yüksək toksiki təsirə malik metil spirtinin həcm payının normadan 0.5% dəfələrlə yüksək 76.6% və insan həyatı üçün son dərəcə təhlükəli olduğu aşkar olundu. Metil spirti güclü, zəhərli maddədir və ilk növbədə sinir və qan damar sisteminə təsir göstərir. İnsan tərəfindən təxminən 10 milli miqdarda istehlakı zamanı göz sinirinin və torlu nişanın zədələnməsinə, körluğa gətirib çıxarır.
Ümumiyyətlə, 80-150 millidən çox qəbul isə ölümcül təsir göstərir. Kimsə ucuz olduğu üçün bu içkiləri alıb bayram günündə istifadə etməyi düşünürsə, həmin şəxslər bunun özləri və yaxınları üçün faciə ilə bitəcəyini bilməlidir. Belə qanuna zidd hallarla üzləşdikdə isə müvafiq qurumlara Baş Prokurorluğun 102-498-10-54 nömrəli əlaqə vasitəsinə və Qida Təhlükəsizliyi Agentliyinin 10-03 çağrı mərkəzinə məlumat vermək lazımdır. Eyni zamanda hər bir istehlakçı ictimai yaşə, satış və digər məkanlardan qida məhsulları alarkən məhsulun qablaşdırmasına, etiket məmulatlarına diqqət yetirməli və məhsulların mənşə sənədlərini tələb etməlidir. Salyan şəhərində polis özünü yandırıb. Rayonun Xəlizkənd sakini 1986-cı il təvəllüdlü Fətiyev Mir Bəxtiyaroğlu üzərində gəzdirdiyi yanacağı üstünə tökərək özünü yandırmağa cəhd edib. Yanında olan polis əməkdaşları tərəfindən vaxtında müdaxilə edildiyindən yanğın söndürülüb. Yüngül yanı xəsarətləri alan Fətiyev Salyan Mərkəzi Rayon Xəstəxanasına çatdırılıb. İlk tibbi yardım göstərildikdən sonra o Bakıya göndərilib. Hadisənin səbəbi hələlik məlum deyil. Daxili İşlər Nazirliyi Mətbuat Xidməti rəisi polis polkovniki Ehsan Zahidov bildirib ki, Miri Fətiyevin özünü yandırmaq cəhdinin qarşısı iş yoldaşları tərəfindən alınıb. Əməkdaş özünü yandırmağa cəhd edib, əllərindən yüngül xəsarətləri alıb. Hazırda Daxili İşlər Nazirliyinin hospitalında müalicə alır, vəziyyəti qənaətbəxşdir. Daxili İşlər Nazirliyinin adiyyatı qurumu tərəfində xidməti yoxlama aparılır. Yoxlamanın nəticəsində əməkdaşın hansı səbəbdən özünü yandırmağa cəhd etməsinin səbəbi məlum olacaq.